Mənim xatirimdə mən deyərdim ki, mən çox ölkələrdə oldum. Əmir xeyri əvəz eləyən bir ərazi görmədim. Çox gözəl təbiətə malik. Gözəl suyları, bulaqları, bir üç istiqamətdə çay axırdı, xırda çaylardı. Meşəsi, talaları, yaylaqları, ən gözəl dünyanın ən gözəl köşələrindən biriydi. Mən Əmir xeyri elə bir saat, elə bir dəqiqə olmur ki, yadıma salmayım. Hətta hökumətimiz Ermənistanla razılığa gəlsə, mən bugün qayıdım Əmir xeyri. Yuxularında tez-tez mi görürsünüz kəndimizi? Yuxuda da görürəm, gözümün qabağından o gəzdiyim, getdiyim cığırları, ağaçları, hansı ağaçları, fıstıq ağaçlarını, parlı ağaçlarını, armudları, alçaları, hamısı gözümün qabağında canlanır. O mərzlər, o talalar, hamısı gözümün qabağında canlanır. Soyuqbulaq yaylağı, Cantəpə, Murğuz, Qanqallı, Yərgəli, tüm bunlar hamısı mənim gözümün qabağında canlanır. Orası kimi mən təsəvvür eləmirəm ki, ikinci bir, onu əvəz eləyən bir ərazi, elə bir ərazi olsun. Əmir xeyir Qaraqoyunda oxuyanların sayına görə, hətta deyərdim Qərbi Azərbaycanda oxuyanlar sayına görə birinci yer tutur. Rəhmətli Profesor Qara Namazovdan bunun səbəbini öyrənəndə o dedi ki, o təmiz suyu bir də havasıyla bağlıdır ən çox. Sinif kinincə nəyə görə Əmir xeyir oxuyanların sayına, ziyalıların sayına görə birinci yerdə durur? Əvvəl onu deyim ki, Əmir xeyirdə yaşlı insanların dediyinə görə meyvə yeyən insanların yaddaşı yaxşı olur. Zehni yaxşı olur. Bizim də ərazidə hələ tək hər kəsin öz ərazisində yox. Meşəmiz baxışdan ayağa meyvi ilə, hər cür meyvi ilə. Armud, alma, alça, nə cür deyməyə, hər şey olurdu. Çoxdur. Havası təmiz idi, yaşıllıq idi, hər tərəfdən. Ona görə insanlar sağlam böyüyürdü orada. Qatığı, südü, heyvanların yaxşı yemlə bəsləndiyinə görə əti də dadlı idi. Qatığı, qaymağı da dadlı idi. Hər şey, yəni əsas insana sağlamlıq bu şeylərdən irəli gəlir. Ziyalıların adlarını çəkə bilərsinizmi? Ziyalıların adlarını belə çəkə bilərəm ki, Cüyürü tayfasından Həmid Əliyev Zeynalabdin oğlu, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvüydü, türkoloq alim idi, çox güclü tarixçisi idi. Ondan sonra Qara müəllim filologiya üzrə professor universitetdə müəllim işləyirdi. Əmrullah müəllim alim idi. Balaca bir kəndin 85 evdən ibarət idi. O 85 evdən 17-yə qədər alim var. Həmid müəllimin atası Zeynalabdin kişi. Onun elə türkoloq alim olmağına bir növ səbəbi atası türk ləhcəsində danışardı kətdə. Biz uşaqdıq. O söhbət eləyəndə baxırdı ki, belə sözlər işlədir, biz o sözləri anlamırdıq. Elə əsas da səbəbi onun türkoloq olmağı bəlkə atasının təsirindən keçdi. O hündür boylu, yaraşlı bir insandır. Soruşanda deyirdik, neçə yaşın var ay baba? Deyirdi, mən Stalindən yaşadım. Qulu kişi vardı, 10 uşaq atası idi. Oğlanlar 7 oğlu, 3 qızı. Ondan sonra mənim atam 5 oğul, 2 qız atası idi. Namazalı oğlu Mustafa deyəndə Qaraqoyun dərəsində hamı tanıyırdı. Oğlanları ikisi, biri buğaltı, biri orta məktəb müəllimi, o biri universitet müəllimi. Yəni belə-belə mən onların kiçiyiydim. Ondan sonra Nəsim müəllim vardı, düzdür o vaxt 52-ci ildə kətdən köçdü gəldi. O vaxt Dəli Məmməddə yaşadı, orada dünyasını dəyişibdi. Ondan sonra kəndimizdən ən yaxşı cavanlarımız müharibəyə gedib, müharibədə qalıblar 2-ci dünya müharibəsində. Yəni, kəndimizin cəmaatı bir-birinə çox mehriban, xeyrində şəhərində bir-birinə heç birinin bir xeyri şəhər olan kimi ev yəsi yox, kəndin cəmaatı o işi özü həll edirdi. Elə mehriban bir-birindən dolanırdı. Köç vaxtı yadınıza düşürmü? Siz onda yəqin başıda olarsınız. Çünki siz bildiyimə görə çoxdan başqa şəhərində yaşayırsınız. Köç vaxtı bu 88-ci il nəzərdə tutursunuz. Bəli. 88-ci ildə mən buradaydım. Belə bu mitinglərdə iştirak edirdim. 18 gün o meydanda mən ailəmlə də gedirdim. Elə oldu gecələr orada qalırdım. Hətta 2 dəfə Emin Sabitoğlu yoldaşı ilə dururdu. Təsadüfü onlar bizim yanımızda dururdular.
kənddəki hadisələri telefonla əlaqə saxlayırdıq. Yəni mənim orada da ucaq getməyimmi, kömək eləməyimiz mümkün döydü. O köç hadisəsi əlbəttə bütün hamısı qardaşlarım o vaxt Gədəbəy üzərindən köçüb gəliblər. Gədəbəy cəmatı olaraq çox böyük dayaq durubdu. Qara kilsədən keçib Qazağa gələnləri yollarda soyublar, hamısının adamları ilə əlaqəmiz var. Hamısından ünsiyyətdə olmuşuq, bilirik. Cəmatı orada çox incidirlər. Amma bizim Basakeçər rayonunun cəmatına, Krasnoselr cəmatına, Gələbəy cəmatı çox böyük dayaq durubdu. Ona görə qardaşlarım da danışırdı ki, onlar olmasa bizim cəmatı çox incidirdi. Qaraqoyunlu dərəsi araşdırılsa, çox qədim məskunlaşmış insan məskun yeri olubdu. Çünki qəbirstanlıqlardan da orada başqa-başqa məskunlaşmış qala yerlərinə məlum olur ki, orada çox qədim yaşayış məskunu olubdur. Atamın dayısı Hambal oğlu isə və onun oğlu isə bir yerdə çöldə yer şumluymuşlar, çütlər. Axşam tərəfi bir-birinə deyib ki, biri o birinə, birimiz gedək ki, yemək hazırlayaq, birimiz də öküz otaraq. Oğul gəlir ona yemək pişirir, ata qalır öküz otarır. Axşam tərəfi oğul işidir ki, artıq ata gəlib çatıb, özü yeyib, onun da payını mis cəmə doldurub, qoyub qorun üstünə. Bu sütlü aş, pirinc aşı, atdan qızdıqca üstü qaymaq verivəl qalınıbdır. Bu da gəlib, o vaxtı da indiki qaşıqlar da yoxmuş, ağaç qaşırmış, yekə əl boyda. Götürür, qaşığı salır, qaymaqlı zadda ağzına aparanda, qaymaq ağzını yandırıb, boğazında qalır, gözündən yaş gəlir. Nə irəli ötürə bilir, nə geri. Oğlu İsa deyir ki, ailədən gözündən yaş gəlir, deyir, kişinin böyük oğlu öləndə ağlamaz mı? Yəni, belə baməz, çox baməz insanlar olubdur. İndi hamısının gələ sərbəst vaxt ola, düşündükcə danışasan. İndi bir-iki dəqiqənin içində hamısını yada salmaq olmaz ki. Sonra atamı və iki ondan başqa kətçilərimizi, balaçı kişiyi bir də Allah verdi ki, əskər aparırlar. Yaşlarına görə bunları döyüşə yox, səncər qazmağa aparırlar. Dextafon deyilən Gürcistanın ərazisində orada bunlar fikirləşirlər ki, nə eləyək ki, biz işləməyə aparmasınlar. Üçü bir rəşil, fikirləşirlər, atam deyir ki, mən birini eləyərəm, sonra siz də mənə kömək eləyərsiniz. Atam bu 16 yaş olanda onda qriz olub. Qrizanın üstünü o qədər sürtür, qıpqırmızı qızardır. Çömgəli çıqat durur belə, qarını ağrıyır. Komandir soruşur ki, bunun yerlisi Zemliyakı zadı kim var? Bunlar əllərini qaldırır ki, bizi. Deyirlər ki, deyir ki bunu dalınıza götürün, aparın qazlarmıya. Bunlar bunu götürür dallarına növbüyle, biraz gözdən itəndən sonra buna deyirlər ki, düş bizimlə barabar gəl. Deyir, elə şey yoxdur, gel qazı dərəm, mən aparmırlar. Yaxşı, biraz aparlar, qabaqda üzümlük rast olur. Üzümlükdə üzümlə yeyirlər, özlərini düzəldəndən sonra bunlar təzdən yalvarır, hə, gəl bizlə gəl, 3 kilometri bunlar bunu dalında aparırlar. Sonra birini deyim ki, mənim atamın qardaşı oğlu Bəkir müharibədə, ikinci dünya müharibəsində. Səncərdə topa tutulublar, bu səncərdə uzanıb. Birdən baxır ki, üstündə ağırlıq var. Bu üstündəkini belə çöyrəndə görür ki, bizim kətçi Süleyman kişidir. Süleyman kişidə bərk acıbmış. Bu Bəkirin də torbasında belə xırdaxuruş yeməyi var imiş. Deyirə Bəkir acından ölürəm, deyir. Bu yeməyini zaten yedirdir buna. Biraz. Sonra gəlib kətdə danışır ki, Bəkir bana qoyun qovurması yedirdi bana. Bəkir həm də gələndə deyir, hardir qoyun qovurması, hardan alırdım deyir. At ölmüşdü, onun ətindən qızardıb saxlamışdı, torbama yığmışdım. Bir dəstə 5-6 nəfər gedirlər, 60-70 kilometr Qazaqla bizim aramızda məsafə var. Piyada edib gəlirmişlər o vaxtı. Hələ kürəyinə xalça, nə bilim mən cürbəcür satdıq şeylər gətirmişlər. O, bazarı eləsinlər, qayıtsınlar. Yolda bir nəfər sirəfil kişinin xalçasını başları qarışır, sirəfil kişi aralanır bunlardan, tutur bunun xalçasının arasına bir daş qoyurlar, təzdən yenə yerinə çevirirlər. Sirəfil kişi gəlir,
götürür. Bir xeyli gedəndən sonra deyir bu. Bu niyə ağırdı? Bu əvvəl belə ağır deyildi. Zeynal Abidçi deyir çay oturun. Xalçalarınızın arasını açın görək nədir, nə məsələdir. Açanda görür ki, bir yekə daşı qoyublar bunun xalçasının arasına. Yazıq. O boyda yolu dağılda var. Yəni belə hərəkətləri ilə çox belə baməzi hərəkətlər edilmişlər. Sizin fikrinizə biz yenidən qayıda biləcəyik mi ora? Çünki bu artıq dördüncü köçdür. Yenidən qayıtmağımızın səbəbi millətin qeyrəti, hakimiyyətin, dövlətin gücü və qonşu Rusiya hökuməti ilə bu anda danışıqlar yolu ilə heç olmasa müəyyən ərazilərimiz tam Ermənistanı yola gətirmə şərti ilə geri qayıt, orada yaşayan insanların geri qayıt əminamanlıqla bir yerdə yaşamalı şəraitini yaratsalar qayıtmaq olar. Qaraqoyunlu cəmaatına onu arzulayıram ki dünyasını dəyişən dəyişib Allah rəhmət eləsin dünyasını dəyişənlərə qəni qəni yerdə qalanlara can sağlığı vətənpərvərlik bir-birinə mehriban olsunlar xeyirdə şərdə bir-birinə kömək dursunlar başqa nə deyə bilərəm?